Spirtli içkilərin təhlükəsiz dozası, anlayışı yoxdur. Spirtli içkinin qəbulu tək qaraciyərə deyil, bütün orqanizmə mənfi təsir göstərir. Müəyyən dozalarda spirtli içkinin sağlamlığa faydası ilə bağlı bir çox mif və yanlış fikirlər var. Lakin onun faydalarını göstərən heç bir etibarlı araşdırma yoxdur. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Alkoqolun təhlükəsiz dozası anlayışı yoxdur. Bu mənim şəxsi fikrimdir. Alkoqol orqanizma ümumi olaraq və qaraciyərə xüsusən çox zərərli təsir edir. Qaraciyərdə cirroz yaradır və sonra isə ağırlaşmalara gətirib çıxarda bilir. Cavan insanlar müəyyən yaş dövrünə çatır və başlayır spirtli içkilərdən istifadə etməyə, amma bilmir ki, orqanizm necə qurulub, hansı genetik xəstəlikləri var, yanaşı bir problemləri ola bilsin. Başlayırlar spirtli içkiləri qəbul etməyə. Bir dəfə, iki dəfə fikirləşirlər ki, heç nə olmaz, qaraciyər bərpa olan bir orqandır, sağalacaq, düzələcək, heç bir problem yaratmayacaq. Spirtli içkilərin qəbulundan sonra yaranan qaraciyər xəstəliklərini kərtənkələ quyruğu ilə müqayisə edib. Amma düşünün, qaraciyərimiz düzdür, bərpa olan bir orqandır, amma qaraciyərimiz kərtənkələ quyruğu deyil. Yəni qopsa, xəstə olsa, patologiyası olsa, sağalacaq, bərpa olacaq müəyyən bir dövrdə, amma tam sağlam qaraciyərə qayıtmaq mümkün olmaya bilər. Ona görə alkoqol içkilərdən uzaq durmağınız məsləhətdir. Həmçinin həkim israrla spirtli içkilərdən bir dəfəlik uzaq durmağı məsləhət görüb.